Uşaqdan böyüyə mənim üçün əzizsiniz. Sizsiniz bizə ruh verən. Bu məclisə sahib dəvət elədiniz. Bu sazlı sözlə ansambl sizin özünüzdür, sizin tarihinizdir. Borçalın tarihidir. Azərbaycanın qədim parası Borçalın bu günüdür. Son illər təbii ki biz Arıqlı Hasan Qocalı İbirəsən, Saraşlı, Dərvaz, Qormeşən baş kestim, əks dəhşətlərində qonaq olur, qoyulur. Cavahir bacımız bir şairəni, bir icar qüdrətinlə, bir şirin ləzəsinlə toylarımızda elə deyir, elə yozur ki, ona cavab verməmək olmur. Mən xaric edirəm. Mən dilə edirəm, Borçalıyı ziyarət edir. Yurda dönək, yurdun hər qarışı gözəldir. Amma baş kesik biraz daha gözəldir. Zəlimxan mənim yazır, Sanda köylümü aran yerləri, Quş olub çiğrinə qonan baş kesik. Yaşıl yaylaqlara yarım demişəm, Dilbərim, istəhlim, sonam baş keçir. Gecəni xanım, mənət pəs-pəs baxın, yaxın gəl. Bədbəx o kəsd ki, eşki dayazdır. Min dəfə başına dönsək də azdır. Adını ömürlük qəlbimə yazdı. Çalanda laylama anam baş kesin. Kələmiyəmə. Vuruldun şəhərə, bağlandın kəndə. İstəyin dayanıb durmadı kəndə. Uca zirvələrdən söhbət düşəndə mən sənə gətirdim inan baş kesin. Gecəni xanım bir yer havası olacaq. Bir qiyamət başlarıdır olacaq.
pozalı. Ne var ki hasret kalı. Gözüm dağlara dağlara. Çok sağ olun. Teşekkür ederim.